Salam severler, salam izleyiciler. Yeni bir Türkçe yama videosuyla karşınızdayım. A Plague Tale Requiem oyununun Türkçe yamasını kuracağım bugün. Hazırsızsa başlayalım. Setup. Makine çevirisidir, el çevirisi değil, səhvlər ola bilər. Və yes. Qurulum başladı. Qurulum bitdikdən sonra qaldığımız yerdən davam edəcəyik. Oyunun qurulumu bitdi. İndi isə Türkçə yamamızı quracağıq. Türkçə yama. Makinə çevrildi. Makinə çevrilir. Game log. Endirə bilərsiniz. Sonraki bu qismdə parol istəyir. Parol bu. Və yapışdır. Sonraki bu qismdə isə oyunun qurulu olduğu yeri seçməlisiniz. İndi isə mən oyunun ikonunu bu qismə gətirirəm və dosya konumunu açacağım və bu qismdə kopyala və bu qismdə isə Ctrl A, Ctrl V. Sonraki evet, kur. Qurulum başladı və bitdi. Oyunu açıb baxaq, türkçədir mi oyunumuz? Oyun qara ekran falan verməsə yaxşıdır. Amma bu update-lə uyğun olmalıdır. Yəni bir problem çıxarması gözləmirəm. Hazırda oyunumuzu açılışı gerçəkləşdir. Fon problemi falan olacaq. Yəni aparatı gəlir hazırda. Çox yüksəkdir, hazırda bağlamaq lazımdır. Bağladım oyunun səsini hal-hazırda. Və oyunumuz türkçə oldu. Bu oyun otomatik kaydetmə özelliği kullanır. Otomatik kaydetmə göstəricisi göründüyünə yüzü kapatmayın. Tamam. Bağlamaram. Dəqiq bilməliyəm ki, oyunda font problemi yoxdur. Hal-hazırda açılışa bir şey görmədim, amma menünü görüm daha sonra. Videonu sonlandıracağım. Ve Türkçe bizim açıldı. Krisalarda görürsünüz. O game log yazısını oraya yapıştırmak bir mənası yok idi aslında. Yalnızsız da yani bildik. Bildik. Bir ayarlara da baksam. Hiç de pis olmaz. Son lisans teşekkürler. Kabul ediyorum. Fokus. Telemetri devam et. Bir aşağı seçer. Onayla. Boş yuva. Onayla. Ayarlar. Ayarları bu bisimden özünüz ne isterse de verebilirsiniz. Alt yazıları tabi göster. Alt yazı İngilizce yani Türkçe olacak vesaire vesaire. Oyun çetmiş oyun isminde yaxşılaşdırılıb göründüyü kimi daha da təkmilləşdirilib. Oyunun versiyası isə baxın burada 1.0.0.0.2 belə update-li versiyadır. Əsas odur oyunumuz türkçədir. Bu videodan bu qədər dostlar. Kanala abunə olmağı, yorum yazmağı və videoları bəyənməyi unutmayın. Özünüzə yaxşı baxın. Sağ olun.